Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Enerji resursları və dəniz nəqliyyatında Baş Gömrük İdarəsinin rəis müavini Rəşad Babayev və Yol Vergiləri Şöbəsinin rəis müavini Şükür Səfərovun barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı vəsadətlərə baxılıb. Səbail rayon məhkəməsində hakim İlkin Rüstəmlinin sədirliyi ilə keçirilən prosesdə təqdimat təmin edilib və Rəşad Babayev Şükür Səfərov barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Hər iki şəxs qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən küllü miqdarda rüşvət almaqda təqsirləndirilir. Qeyd edək ki, Rəşad Babayev və Şükür Səfərov Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanılıb. Rəşad Babayev bundan əvvəl Dövlət Gömrüyü Komitəsinin Maliyyə, Tərif və Valyuta Nəzarəti Baş İdarəsinin rəis müavini, Tovuz Gömrüyü İdarəsinin rəisi vəzifələrində çalışıb. Milli Məclisin deputatlarına verilən bəzi pul təminatları ləğv edilib. Bu il iyulun 1-dən etibarən deputata hər ay vəzifə maaşına əlavə və deputatlıq səlahiyyətlərinin yerinə yetirilməsi ilə əlaqədar xərclərin ödənilməsi üçün verilən vergilərdən azad olunan pul təminatı ləğv olunub. Habelə Milli Məclisin sədri, onun birinci müavini və müavinləri, Milli Məclisin komissiya sədrləri və onların müavinləri Milli Məclisin deputatlarına verilən deputatlıq səlahiyyətlərinin yerinə yetirilməsi ilə əlaqədar xərclərin ödənilməsi üçün vəzifə maaşlarının 50% məbləğində vergilərdən azad olunan aylıq pul təminatı ləğv olunub. Bundan əlavə, məzuniyyətdə olduğu zaman deputata müalicə olunması və istirahət etməsi üçün verilən onun 2 aylıq vəzifə maaşı məbləğində müavinət də ləğv olunub. Qeyd edək ki, deputatların maaşlarının artırılması ilə bağlı Azərbaycan Respublikası Milli Məclisi deputatının statusu haqqında qanuna dəyişikliyi layihəsi parlamentin iyunun 29-unda keçirilən plenar iclasında 3-cü oxunuşda qəbul edilib. Qanuna edilmiş dəyişikliklə Milli Məclisin sədri 3555 manat miqdarında aylıq vəzifə maaşı alacaq. Milli Məclis sədrinin birinci müavini, Milli Məclis sədrinin aylıq vəzifə maaşının 90%, Milli Məclis sədrinin müavini 85%, Milli Məclisin komitə və komissiya sədri 80%, Milli Məclisin komissiya sədrinin müavini 75%, Milli Məclisin deputatı isə Milli Məclis sədrinin aylıq vəzifə maaşının 70% miqdarında aylıq vəzifə maaşı alacaq. Sədr, onun birinci müavini və müavinləri, Milli Məclisin komitə və komissiya sədrləri və onların müavinləri, Milli Məclisin deputatları hər ay vəzifə maaşlarının 2 misli məbləğində vəzifə maaşına əlavə alacaqlar. KAMAZ markalı 41BA-269 dövlət qeydiyyat nişanlı yük avtomobili Baş Dövlət Yol Polis İdarəsinin Yol Patrol Xidməti Alayının 6-cı tağımının əməkdaşları tərəfindən stasionar postda nəzarət qaydasında saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumata görə, yoxlama zamanı sürücü Həsənovun nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanlarını bilərəkdən gizlətməsi, eyni zamanda nəqliyyat vasitəsinin üzərində 932 manat ödənilməyən cərimə borcunun olması aşkar olunduğundan nəqliyyat vasitəsinin mühafizə olunan duracağa yerləşdiriləcəyi bildirildikdə, o, polis işçisinin qanuni tələbinə əməl etməyərək ərazidən uzaqlaşıb. Bir müddət sonra Həsənov başqa bir avtomobillə stasionar posta qayıdaraq tağımın inzibati binasında polis əməkdaşlarının ünvanına nalayıq ifadələr işlədərək cərimələri ödəməyəcəyini bildirib. Bu səbəbdən o, saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə əsasən Vüsal Həsənov barəsində inzibati protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib və məhkəmənin qərarı ilə o, 20 gün müddətində inzibati qaydada həbs olunub. Mən Qaradağ postunda gəldim, saxladım. Cərgələrimiz, DAS cərgələrimiz qaydasındaydı. Prosto sadəcə olaraq mənim dövlət nömrəm palçıqlı olduğuna görə, maşinimin cərməsi olduğuna görə maddə edilə cərmə meydançasına ver. Mən də vermədim, sürdüm, qaçışdım, getdim. Əməllərimlə peşmanam. Yevlaqda əməliyyat zamanı polisə xəsarət yetirilməsinin təfərrüatı məlum olub. Bu barədə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin mətbuat xidmətləri birgə məlumat yayıb. Qeyd olunub ki, Yevlaq rayonunun Hacıselli kəndi ərazisində narkotik tərkibli bitkilərin kultivasiya yolu ilə yetişdirilməsi barədə rayon polis şöbəsinə daxil olmuş məlumat əsasında polis əməkdaşları həmin əraziyə gediblər. Narkotik tərkibli bitkilərin əkilib becərilməsinin təşkil edən əvvəllər məhkum olunmuş kənd sakini Royal İsmayılov və atası Müşfiq İsmayılov saxlanılarkən Royal İsmayılov
İsmailov polis əməkdaşına kəsici alətlə xəsarət yetirib. Daha sonra o, hadisə yerindən qaçsa da, atası saxlanılıb. Həmin gün ərzində 50 ədəd çətənək yolu aşkar olunaraq götürülüb. Faktla bağlı, Yevlax rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.1 və 315-ci rayon polis şöbəsində isə Cinayət Məcəlləsinin 237.2.1 və 237.2.3-cü maddələri ilə cinayət işi başlanılıb. Keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Royal İsmailov da saxlanılaraq təqsirləndirilən şəxs qismində cəlb olunub və məhkəmənin qərarı ilə hər ikisi barəsində həbs qəti imkan tədbiri seçilib. Onun atası Müşfiq İsmailovla birgə Hacıselli kəndi ərazisində əlavə olaraq kultivasiya yolu ilə yetişdirdikləri 40 ədəd çətənək yolu, ümumilikdə 90 ədəd kol və 3 kilogram qurudulmuş marihuana da aşkar edilərək götürülüb. Hazırda cinayət işləri üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Bakının Sabunçu rayonunda bıçaqlanma hadisəsi baş verib. Hadisə Ramana qəsəbəsində qeydə alınıb. Gülçülü Safxoz ərazisində 1988-ci il təvəllüdlü Məmmədov Ruslan Əhmədoğlu toydan çıxarkən tanımadığı şəxs tərəfindən ürək nahiyəsindən bıçaqlanıb. Yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Qeyd edək ki, Ruslan Məmmədov Bakubas MMC-nin əməkdaşıdır. O, avtobusların birində sürücü kimi fəaliyyət göstərir. Ötən gün axşamdan etibarən yağan güclü leysan yağış nəticəsində Zaqatala rayonunun Muxax, Mamrıx, Lahıc və Bəhmətli kəndləri sel suları altında qalıb. Yağış suları adı çəkilən kəndlərin təsərrüfatına və həyatyanı sahələrə dolub. Güclü sel nəticəsində Yevlax, Zaqatala, Gürcüstan sərhədi, magistral yolunun Lahıc və Bəhmətli kəndləri ərazisindən keçən hissəsində yol bağlanıb. Güclü leysan əkin sahələrinə yol təsərrüfatına xeyli ziyan vurub. Əraziyə aidiyyatı qurumların əməkdaşları cəlb edilib. Bakı sakini oğurlanıb və buraxılması üçün 500 manat tələb olunub. Bu barədə Daxili İşlər Nazirliyi məlumat verib. Belə ki, Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinə müraciət edən Bakı şəhər sakini qardaşının cinayət törətdiyi və buraxılması müqabilində ondan 500 manat pul tələb edildiyi barədə iyulun 3-də mobil telefonuna mesaj yazıldığını bildirib. Polis əməkdaşlarının keçirdikləri təxirəsalınmaz tədbirlər nəticəsində onun qardaşının Axstafa rayon sakini, əvvəllər məhkum olunmuş Muradov və Cəbrayıl rayon sakini Həsənov tərəfindən oğurlanması müəyyən olub. Əməliyyat tədbirləri ilə onlar saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 144-cü maddəsi ilə cinayət işi başlanılıb. Faktla bağlı Nizami rayon polis idarəsində araşdırma aparılır. Ermənistan müqavimət hərəkatının fəalları İrəvanın Baqramyan prospekti ilə Dəmirçiyan küçəsinin kəsişməsində Ermənistan parlamentinin binasına yaxın ərazidə etiraz aksiyasına başlayıblar. Bu barədə erməni mətbuatı məlumat yayıb. Qeyd edək ki, bir müddət öncə parlamentin Ermənistan blokunun deputatı Aram Vardevanyan iyulun 4-də yığışaraq spontan aksiya keçirməyi təklif etmişdi. Rusiya hökumət elitasında köklü dəyişikliklər gözlənilir. Bu yolla Kreml öz daxilində olan satqınların ovuna çıxmış olacaq. Bu fikirləri Rusiyanın Rusiya 1 kanalında yayımlanan Vladimir Solovyevla axşam proqramının efirində Karen Şahnazarov bölüşüb. Rusiya hökumətində yüksək vəzifələrdə oturan şəxslərin arasında köklü dəyişikliklər gözlənilir. SSR modelinə yaxın bir dövlət proqramına uyğun olaraq hökumətdə reinkarnasiya prosesi başlayacaq. Səsküylü istefalar barədə eşidəcəksiniz. Kreml hökumət içində satqın ovuna çıxır deyə o əlavə edib. Rusiya iyulun 15-dən etibarən koronavirus pandemiyası ilə əlaqədar olaraq quru sərhədi ilə bağlı tətbiq edilən məhdudiyyətləri ləğv edir. Bu barədə məlumat Rusiya mediasında yayılıb. Bununla yanaşı, Rusiya hava yolu ilə ölkəyə gələn Belarus vətəndaşlarından PCR testlər tələb olunmayacaq. Digər ölkə vətəndaşları isə negativ PCR test nəticələrini təqdim etməlidirlər. Ukrayna Silahlı Qüvvələri artıq Xersona yaxınlaşıb və snayper atəşi məsafəsindədirlər. Bu barədə The Economist nəşri məlumat yayıb. Xerson uğrunda döyüşlər son dərəcə çətin olacaq, çünki tərəflərdən heç biri təslim olmaq istəmir. Ukrayna qərbdən və şimaldan əks hücuma hazırlaşdıqca döyüşlər şiddətlənəcək deyə qəzet əlavə edib. Bununla belə, The Economist-in materialına görə indi baş verənlər hələ tam əks hücum demək deyil. Ukrayna ordusunun əsas diqqəti şərqdə Rus qoşunlarının davamlı irəliləyişini dayandırmağa yönəlib. Əskərlər sursat və şəxsi heyətin çatışmazlığından şikayətlənirlər. Lakin qərb raket sistemlərinin daha çox tədarükü durumu kökündən dəyişə bilər. İndi cənub istiqamətində yalnız bir neçə M777 haubitsa yerləşdirilib deyə
bildirilib. Həmçinin qeyd olunur ki, Rusiya müdafiə xəttini daim təkmilləşdirir. Yerin altında möhkəmləndirilmiş bunkerlər tikirlər. Rusiya qoşunlarının yerli əhalini canlı qalxan kimi istifadə etməsi vəziyyəti daha da çətinləşdirir deyə məlumatda bildirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında iyulun 5-də hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeronda gecə 20-23, gündüz 30-34 dərəcə, Bakıda gecə 21-23, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu, nisbi rütubət 50-55% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 31-36 dərəcə, dağlarda gecə 8-13, gündüz 16-21 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.